Noğay xalqı türk boyları olan Oğuz, Qıpçaqların və Monqol-Manqıtların qarışması nəticəsində 15-ci əsrdə Volqa, Emba və İrtış çayları arasında formalaşıb. Etno adı Noğay adından götürülüb. Noğay Qızıl Orda dövlətinə qarşı üsyançılardan biri olub. Noğay adına tarixdə ilk dəfə orta əsrlərdə Monqol imperiyasının dağılmasından sonra rast gəlinir. Monqol imperatorluğunun ulusu olan Qızıl Orda imperatorluğunun dağılmasından sonra yaranan kiçik xan xanlıqlar Qazan, Kırım, Sibir və digərləri arasında Noğay xanlığı da var idi. Noğaylar həmçinin qırğız tayfaları arasında da mövcuddular. Məşhur dastana görə Manas baba Noğay olub. Öncələr Noğaylar Qara dənizdən Aral dənizinə qədər olan ərazilərdə yaşayırdılar. Hazırda əsasən Quzey Qafqazda, Dağıstan, Stavropol, Qaraçay Çərkəz, Həştərxan bölgələrində və Çeçenistan ərazilərində yaşayırlar. Noğaylar həmçinin Türkiyə və Rumuniya ərazilərində də yaşayırlar. Rusiyanın Moskva və Sankt-Peterburq kimi böyük şəhərlərində Noğay diasporları fəaliyyət göstərir. Qaraçay Çərkəz Respublikasında Noğayların milli rayonlarının yaradılması haqqında qərar 2005-ci ilin yayında verilib. Qaraçay Çərkəz Muxtar Respublikasında yaşayan 5 çoxsaylı xalqlardan biri də Noğaylardır. Qızıl Orda dövlətinin süqutundan sonra Noğaylar aşağı Volqa ərazilərində yaşayırdılar. Ancaq 17-ci əsrdə Kalmıkların doğudan yürüşü Noğayları Quzey Qafqaz, Kırım ərazilərinə çəkilməsinə səbəb oldu. Noğayların digər hissəsi Aral dənizin güney hissələrinə köç edərək Qaraqalpaqların əsasını qoydular. Öz ata torpaqlarında qalmağı üstün tutan Noğaylar isə kiçik Yuzun tərkibinə qoşularaq özlərini Qazaq adlandırmağa başladılar. 1812-ci ildə Qara dənizin bütün quzey bölgələri Rusiyanın tərkibinə qatıldı. Bundan sonra yerli xalqların Osmanlı İmperatorluğu ərazisinə kütləvi axını başladı. Tarixi mənbələr təsdiq edir ki, həmin dönəmlərdə köç edənlərin sayı 500 mindən 1 milyona qədər olub. Ancaq onların nə qədərinin Noğaylar olması dəqiq məlum deyil. Çünki həmin emigrantlar arasında müsəlman tayfaları, o cümlədən Kırım Tatarları və s. var idi. Qalan Noğaylar isə Tavriya və Kuban quberniyalarının tərkibinə qatılaraq oturaq həyata keçdilər. 20-ci əsrin ortalarında Noğaylar yalnız Dağıstan, Çeçenistan və Stavropol bölgələri arasında bölüşdürülərək Noğay düzündə yaşamağa başladılar.